Deyirlər ki, ay belə hər şey dörd-dörddür. Mən buradan elə səslənmək istəyirəm ki, insanın həyatında hər şey dörd-dörddür olanda o heç bir şeyi analiz edə bilmir. Çünki o çətinlikləri görməyib və heç bir məsləhət də görə bilməz. Çünki hər zaman dörd-dörddür ilə yaşayıb, bir çətinliklər görməyib. Ona görə xayiş edirəm, yəni ki, bəstirində yıxılana... Sizə kimsə deyib nəsə, hə? Yazırlar, bəziləri yazırlar ki, ekspert necə gəlib oturur ki, özü bu qədər çətinliklər görüb. Yəni, ekspert oturan gerək ailəsi bütöv olmalıdır. Nə bilim, belə olmalıdır, belə olmalıdır. İndi mən sizə səslənirəm. Bax, mənim ünvanıma daş atanlar, sizdə hər şey mi dörd-dörddü idi? Ha vaxtı dörd-dörddü olar, onda məni müzakirə edərsiniz. Sona xanım. Siz hər yazılana diqqət etməyin. Hər yazılana diqqət etməyin. Onda gərək, biz onda bu veririz. Gözəl bir şey dedi, amma onun gözəl də bir cavabı var, Sona xanım. Gözəl bir xanımdır. Öpürəm. Amma əslində, siz dediyiniz ki, var, əgər sizə elə bir şey yazıblarsa da, əslində, bir ailəni müzakirə etməkdən ötürü, əgər bir ailəni müzakirə edib, yəni mənə düzgün an, bilmirəm, o söhbət nədən gedir, amma sizin ən qısa versiyanıza deyirəm ki, bir ailəni müzakirə edib, ona ağıl verən zaman, yəni həmin insanın həqiqətən də özü dörd-dörddüyü olmalıdır. Dörd-dörddüyü olmayan insan, bugün əgər mənim ailəm bütün olmasa, mən məsəl üçün deyirəm, mən bu xanıma və yaxud da ki, digər bəyə hansı ağlı verə bilməliyəm? Gərək məndə o bütün olsun ki, gərək mənim özümün həyat tərzim bütün olsun ki, o mövzuda kiməsə ağıl verəsən, fikir söyləyəsən, əgər bu səndə yoxdursa, yalandan bugün sosial proqramlarda olan bir çox ekspert qismində, qonaq qismində əyləşib və heç bir həyatında zərzələlər baş verən insan gəlib kiməsə ağıl verib, bu tamaşaçları qıcıqlandırır. Mən keçən verilişdə mən Gürxanıma bir sual verdim. Dedim, sən bu üç evladla necə tək başına bunları böyüdəcəksən? Bunu boş-boşuna vermədim. Çünki özüm bugünkü gündə belə deyək ki, boşanmış qadınam. Mən o çətinlikləri görmüşəm. Evladı necə tək başına tərəfdən yanaşmışsınız, çünki siz onu görmüşsünüz deyə yanaşmışsınız.